21 yaşında şəhidlik zirvəsinə ucalmış leytinant Əliyev Samir Əli Heydər oğlunun ailəsi onun doğum günündə bulağın açılışı zamanı kəsdiən tortla bağlı məsələyə aydınlıq gətirib. Samir Əliyevin nənəsi Cəmilə Əlzadə oxu azad açıqlamasında bildirib ki, tortu ailə sifariş verib, biz o tortu sifariş verdik, taksi ilə evimizə gətiriblər. Nəvəmin adına inşa edilən bulağın açılışı zamanı o tortu şəxsən mən kəsmişəm vəyə o bildirir. Azərbaycanda son stukada 551 doza vaksin vurulub. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə onlardan 1-ci mərhələ üzrə vaksinasiyadan keçənlərin sayı 271, 2-ci mərhələ üzrə peyvənd edilənlərin sayı 240 nəfər olub. Hazırki dövrdəki ölkəmizdə vurulan vaksin dozalarının ümumi sayı 5 milyon 418754-ə bərabərdir. 1-ci mərhələ üzrə vaksin vurduranların sayı 3 milyon 160755, 2-ci mərhələ üzrə peyvənd olunanların sayı 2 milyon 257999 nəfərdir.